Yəni ki, gənc nəsil uşaqlarımız da onların çatdırdığı melodiyanın və sözlərin mahiyyətini get-gedə anlamalıdırlar. Bunun üçün də gələk biz onların musiqi tərbiyəsi ilə də ayrıca məşğul olaq. Məşğul olaq, harada məşğul olaq? Əslində, hər şey bağçadan başlayır, evdən başlayır, necə deyərlər. Növbəti süjetimiz uşaqların məktəbə qədərkən təhsil ocaqlarında, bağçalarda əyləncəsinin təşkili ilə bağlıdır. Yəqin ki, orada musiqi ilə də bağlı. Bu qədər sənələ baxaq, Fərid araşdırdın özünü və biz baxaq, özümüzün də bir uşaqlığımıza qayıdaq. Necə edir? Oyun elə təlimdir ki, onun vasitəsilə uşaqların bir-biri ilə münasibəti əyləncəli formada inkişaf etdirilir. Bu üsulla balacalara davranış qaydalarını başa salmaq, bərabərliyi təmin etmək, yetişən nəslə cəmiyyətdə öz yerini tapmağa kömək edir. Uşaqların təkmilləşməsində və inkişafında onlarla nə qədər səmərəli vaxt keçirdiyimiz çox önəmlidir. Bunun üçün onlarla oyun oynamaq, rəqs etmək, əylənmək lazımdır. Balacalar oyunlar vasitəsilə empatiya qurmaqı, kollektivlə işləmə bacarıqlarını inkişaf etdirməyi, başqalarına qarşı hörmətlə davranmaq öyrənirlər. Sosial davranışların formalaşması, emosiyaların idarə olunması üçün əyləncə vaxtı vacib məqamdır. Bağça həyatında uşaqların ən çox sevdiyi onların oyun saatidir. Təbii ki, biz bağça olaraq bu oyun saatini hər zaman onlar üçün təşkil edirik. Oyun saatini onlar o qədər çox sevirlər ki, hətta oyun saatini nə zaman olacağını gün ərzində dəfələrlə soruşurlar. Uşaqların ümumi və psixi sağlamlıq vəziyyətini oyunlar vaxtı daha yaxşı müşahidə etmək mümkündür. Əgər körpə oynamaraq göstərmirsə və ya pasivdirsə, bu böyüklərə siqnal olmalıdır. Əyləncə balacaların şəxsiyyət diaqnostikası üçün də ideal vasitədir. Yaşıdlarına uyğunlaşması, aktivliyi onların daxili dünyasından, fiziki və mənəvi psixoloji inkişafından xəbər verir. Fəridə Rəhimova, Emin Tağıyev, Arzu Abbaslı, Tele Səhər.